Prigojin'le bağlı demeli bugün yine yəqin ki hələ ola bilsin Azərbaycan oxucusu ya tamaşaçısı ya izleyenler hələ ki məlumatı almayıblar. Bugün yine bəyanat verib. Prigojin özü bir məncəniyə düşüb. Yəni arxa tərəfdə artıq məlum olub ki deməli çoxdan ki məsələdir ama bugünləri deməli ona bir kurator da təyin edilib. Kurator da Ramzan Kadırovdur. Yəni deməli Prigojin hərbi qüvvələrin, yəni Wagner hərbi qüvvələrin arxa hissəsində Axmat, yəni o Çeçen ne demək olunur? Yəni Kadırovçulardır. Geriyə qaçanları güllələmək, belə məsələlər var. Orduda Rusiyanın dediyim kimi o ordu idarə etməsində, həm də dövlət idarə etməsində müəyyən bir o pozuntular təbii ki həmişə olub, indi də alınan zərbələrdən, Ukrayna tərəfin vurduğu logistik yaralardan belə deyərdim, həmlələrdən, məsələn bildiniz, yəqin bilmədiniz, deməli 2-ci Ordu Korpusunun rəhbərliyinin olduğu komanda məntəqəsində ləğv edildi, 3 polkovnik birdən yəni öldürüldü. Belə hadisələr çox baş verir, cənub istiqamətində də baş verir. Baxmut, yəni şimal belə deyə şərti şimal istiqamətində də baş verir. Nəyinsə Rusiyanın xeyrinə dəyişəcəyini gözləmək yanlışlıq olar. Ola bilsin, yəni ya idarəçilik doğrudan Putin tərəfindən həyata keçirilə bilmir, ya da bilərəkdən yəni hələ ki belə deyə yerli çatmır. Çünki Prigojin ve onun o terrorçu Wagner dəstəsi deyək de, terror grubu, hərbi kampaniyası döyüş meydanındadır. Sözün birbaşa mənasında döyüş meydanındadır. Bakhmut şəhərindədirlər. Bəlkə de balans koruyur, bəlkə de bununla Rusiya generalları müəyyəndə gərginlikdə saxlayır. Yəni çox göstəricilər ola bilər. Mən bilən dediğim kimi o psixomatris, yani o idarə etmənin prinsipal sxemi sıradan çıxıb Rusiyada. Bunlar hamısı onun göstəriciləridir.